Ağcabədi rayonunda bir nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Ağcabəddə ağır yol nəqliyyat hadisəsi baş verib. Qarabağ üzrə bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Şərəfxanlı kəndi ərazisində qeydə alınıb. 1998-ci il təvəllüdlü Əliyev Şaməddin Niyamətdin oğlunun idarə etdiyi Mercedes markalı mini avtomobili idarə etmədən çıxaraq aşıb. Nəticədə avtomobildə olan sərnişin 15 yaşlı Əliyev Nəcməddin Niyamətdin oğlu aldığı xəsarətdən hadisə yerində ölüb. Xəsarət alan sürücü isə Bərdə Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.